Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, Trigin Septem kanalına xoş gəlmisiniz. Mənim həkimim Septem və The Witcher oynuyuruq. The Witcher oynuyuruq və burada keçən dəfə söz verdiyim kimi burada kitləri döymək istəyirəm, levelim qalxsın. Ablə. Nə baş verir? Amıq. Ha, oy bilə, oy bilə, oy bilə. Mən nəymişəm ha? Of, of. O Jones'da şeylədilər. Tak, mən döyüşməyə öyrəşməmişəm hələ. Tak, işte çox da qınamayın da, yəni nubluq eləsəm. Oyunu da həftədə bir dəfə oynayıram, vaxtım olmur. Ona görə da qınamayın da mənə nubluğuma görə. Tak, biz həmişə kimi ot yığırıq. Ot gördüm burada da. Hə, deməli söz verdiyim kimi keçən dəfə biz getməliyik Ciri'ni tapmağa. Ciri'ni tapmaq üçün gerek missiya keçməliyik. Məlumat missiyası, məlumat almalıyıq kimdənsə. Gedib məlumat alarıq. Buradakı poxlardan da yığaq, lazımlı şeydir yəqin ki. Əslində belə otlar çox da şey yığmırdı, yəni çox da belə ağır yük deyil. Yəni istədiyim qədər məncə yığmaq olar. Bu nədir? Papağın azadına bax. Tak. Amma silahı necə yığışdırım? Hansı düymədi yığışdırmaq? Bıy. Bıy. Ay bilə. Ay bilə. Əlim dəydi şey istifadə. Hə. 1, 2. Gümüşü qılınç. Adi qılınç. Bildim. Так, tapşırıq var, missiya var, missiya var, missiya var. Чем дело? Новамак дер. Возрадуйся, ибо даже столь низкое по природе и сословию создание, как ты, может послужить славе вечного огня. Нужно сжечь останки павших на поле битвы. Они гниют в общих могилах или же их оскверняют трупы. Это вообще миссия верит бизе. Ha, missiya verdi. Get bədən var. Bədən nədir? Amıq, meyitlər var. Get meyitləri yandır. Tak, haradadır meyitlər? Tak, igni ilə yandıraraq da problem deyil. Tak, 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 tak. Görürəm ki bizim düşmanlarımızı. Bir-birinə qarşı qırışırlar. Amıq, oy. Belə, mən elədim onu, bağışda sən canım. Ha, qanı lazımdır bizə onun. Tak. Aha. Yandır. Teper igni. Ha, indi deyir İgni ilə yandıraq. İgni. Ayrıl, biraz arxaya qur. İgni! Yan. Nəsə var belə götürməli. Yox. Yoxdur, yox. Davam eləyək. Burada da ki, düşman var. Düşman dediyimiz çubuşdur. Çubuşu belə döyə bilmirik, yəni. Çubuş bizi nətər vurur? Nə qəşət şeydə, ha. Tak, eşitirəm orada səslər. Elə bu, şu. Tak, orada kimsə qışqırır. Köməyə ehtiyacı var deyəsən. Ola bilə. Ay bilə, ay bilə, ay bilə. Yaxşı. Yaxşında, yaxşında. Döyüşməyi öyrənim, sonra döyün. Hey,
Ha, ne oldu? Sen kimsin? Klas hele deyir. Tezeler gelecek. Hadi yarım sen kimsin Amık deyir. Sen kollarını asmamış. Jan Verdun служил в 10-й Мариборской. Что ещё? Стала целой армией. Моей армии больше нет. Нильфы её разбили. Но я дал дёру в лес, не дожидаясь этого. Пристал к группе беженцев, преисполненных Кацкнда вообще. Едва они узнали, что я бросил Тимерию в беде, связали меня как тюк и оставили на поживу утопцам. Яхш. Я тебе помогу. Qaçqındır bu, kim? Zadni atıb, əskərlikdən qaçıb. Zadni atıb. Qoşulub qaçqınlara. Sağ ol, deyir zadgər. Elə belə də heç nə, müftəküm elədik. Lazım olardı, niyə də yox yəni, niyə köm eləməyək adama? Yəni, hər şey qarşılıqlı mı olmalıdır, hər şey elə həmişə illahi. Yaxşı, davam edək. Biz meyit yandırmalıydıq. Özüm belə piyada gedirəm, maraqlı olsun. Tak, bir dənə meyit burda, bu nədir? Bir dənə meyit burda. Burada da tapşırıqlar var, yaxşı. Tak, gözlə, gözlə, gözlə. Biraz meditasiya eləyək. Səhər ona qədər hətta. Vəbşə biz nə düzəldə bilirik? Bomba düzəldə bilirik. Yağ düzəldə bilirik. Nə bilim, düzəlt geçsin də. Artıq deyil yəqin ki. Ona qırmızı otu idi elə. Atım da geldi, gördünüz, çağırdım, geldi. Tak, bu xiyarla döyüşüm görəsən. Qurudulmuş balıq var üstündə. Amma bu adamları niyə öldürürsünüz? Давай. В общем, bunlar bilirsiniz də vəhşi deyə bunlar gümüşü sevmir də. Ay bilə səf. Ay bilə, nə qəşəb doğradım ya bunları. Tak, bunlarda qəşəb şeylər olur bir də. Tak, hava niyə qaraldı? Səndə nə var? Səndə də dil var. Yaxşı, xaş bişirərik sənin dilindən də. Tak, burdakı adamda nə var? Pul var. Ölü adam varsınızsa, sizə lazım dediyindən sonra pul. Tak, davam eləyək. Başı yemək deymək lazımdır belə də ki. Getdik. Dayan, ey dayan, yolumu hazıramaq istəyəsən. İtlər var, lazımdır bizə itlər. Xəritə mənlə məzələnir. Sən o xəritə mənlə məzələnir. Tak, xəritə məndə məzələnməsin deyə belə bir şey elədim. İtə bağı ya.
Ay bile ayı. Ya da kala. Dalaşaq bile. Ay gözlər qılıncı götür. Yan. Orospu bile. Ayı ilə dalaşırıq. Bələ biz nəymişik? Ay bələ biz nəymişə? Ayı ilə dalaşırıq. Tak, indi ayıdan heç nə çıxmasa. Ha, var, var, var. Şo. Belə pis də öldü öz aramızda. Su içmək olur, hala su iç. Özünə gəl. Tak. Yanım bile. Yanım bile. Kebap. Dayan. Mən arda süpet elədi işlədi o. Tak sizin üstündə nə var maraqlı? Ha, qəşək qan var. Beyin var, nə bilim. Tüpürcək var. Tüpürcəyini nə edirəm yaxşı. İgni. Ha, bu burada qutu var. Burada qoy igniden yansın burada hər şey. Burada kül var, kimisə külü var bu let. Mən neynirəm külü? Burada kimdə bunun içində nəsə var. Dil var, qan var, nə bilim. Yığıram, yalandan bütün pox pisir yığıram, sumkama dolduram. Tak, ay bilə, dünyanın götündədir ki o birisi. Davay. At. Qışqıdaq. Oha. Qışqıdaq eləyirlə. Nətər eləyirlər atı çağıranda. Aha. Gözdən görüm. Yaxşı şeylər yığıram. Tak. İlk partlayıcıdır o. Partlayıcıya yaxın durmayaq. Ətrafda başqa heç nə yoxdur. Min getdik. Min getdik. Ay bilə bilməyib suyu basıram. Elə biləm GTA-da kimi F-i vuranda minir. Davay getdik. Qaça qaça. Əlavə missiya götürdüm ki biraz level artıraq. Çünki bizə deyir o missiyaya çatmaq üçün 5-ci level olmaq məsləhətdir. Hələdirsə 5-ci level olaq da yəni. Uşağı ayaqladım az qala. Ha, yəni at yoruldu. Tak. Aha, az qaldı. Ha, kömək istəyir kimsə. Ha, və общем, deyir kimsə axırına kimi çıxmıyorlar burada. Axırına kimi, axıra qədər öldürməyiblər, yəni öldürməyiblər. Kimsə müdafiə olmur. Tak, qoy bunları yığın birdən. Soka deyir, блядь. Это мы говорим про жреца вечного огня? Ну, конечно. Этот хер в свекольной рясе. Таким доверять нельзя. Заказывал фиштех первого сорта. Три раза все было в порядке. А на четвертый его люди кинулись на нас с ножами. Решили нас из дела убрать. Меня скинули в яму к трупам, чтобы гули довели дело до конца. На всякий случай жрец нанял ведьмака, чтобы сжечь останки и замести следы. Ведьмака? Тебя, значит? Ну и что же теперь? Ничего. Мне не платят за то, чтобы сжечь живых. Значит, правду говорят. Мутанты не мутанты, а свои понятия есть. Спасибо, ведьмак. Ha, в общем. Sən demə, o bizə bu missiyanı verən adam nəsə dini dindar adamdır, nəsə belə. Dindar dini xidmətçi.
O sen demə, nəsə pox qaynalırmış. Bizi də vəbşə bizə pul da ödədi ki, biz bütün izləri məhv edək. Yəni aha, zəhər götürdüm. O da ki, bir nəfər sağ qalıb. Və bizə danışdı ki, bəs sən demə bütün poxları qaynadan o dindar imiş. Və biz bunu sağ bıraxdıq. Niyə? Çünki bizə bunu öldürmək üçün deyilən bir yəni tapşırıq verməyiblər. Deməyiblər kimisə öldürün. Deyiblər gedin ölüləri yandırın. Biz də ölüləri yandırdıq, gedirik pulumuzu almağa. Artıq əsik danışmamış. Yəni nəyimizə lazımdır bir də kimisə işlərinə qarışaq bu dəqiqə. Atanı, at gəl bura. Gəl bura. At taxtaların arasında ilişib qalıb. Ay belə bilmədim yenə su içdim. Da getdik. No, vsya. Getdik, tez-tez davam gedib pulumuzu götürək. Kirmişdi sakitcə. Ay belə atın. Canavarın itin yanından getdi belə. Demək ki, o da arxamızda düşdü. Tak, gedək biz pulumuzu yığaq. O bilə, kimisə yenə asıblar. Gerək bu oyunu dayanmadan oynayayım bir 4-5 saatdir, yəni belə dayanmadan. Ki belə videolar tamam olsun, kəsim doğruyum. Yoxsa yadımdan çıxır ya necə oynayırlar. Tak, burada nəsə qırğın var. Ay bilə. 9-cu level bilə, məndən güclüdürlər bunlar. Mən 3-əm hələ, brat, yox, mənim götüm üçün deyil orada. Так, чем гиллер? Чем гиллер, баша чемна? Ну да. А, мы надо сатаза. Не желаете? Дешевле, чем у меня, не найдете. Что еще за грамотки? Вы ничего не знаете? Реданцы заняли все вроды на Понтере. Без подорожной грамоты никак не проехать. Но вам повезло. У меня как раз есть несколько на продажу. За столько я куплю золоченую карету, а сам оденусь родовидом. Ежели у вас денег не хватает, так что поделаешь? Ладно, не договоримся. Эй, подождите. Может, у меня для вас найдется работа. А за работу выправлю вам скидочку. Я должен еще подумать, бывай. А, нәрсе, иш тапшырыр. Бу нәрсе, нә пишерсез, су пишерсез. Так, йок, мен чок да яндырмыйм фикерме, гедим пулымы алым. Так, бу нәрсе, буралар не бүген дәди? Kim dalaşıb burada belə? Hə, pul mu ver? Hə, yerinə yetirmişəm tapşırığı. Я позаботился о могилах. Это было очень интересное задание. Один труп оказался вполне живым и весьма разговорчивым. Что ты имеешь в виду? Торговец Фишштыхом выжил. Рассказал мне очень интересную историю. Хм. Я с удовольствием выкуплю ее у тебя в личное владение. А, в общем, дир.
Yerinə yetirdim tapşırığı, deyir, hə, deyir, yandırdım meyitləri. Amma deyir, meyitlərdən biri müəyyən qədər danışdı da, yəni kifayət qədər dil uzun idi, sağ qalıb və mənə çox maraqlı hekayə danışdı, deyir. Bu da deyirdi ki, palit eləmədən, panikaya düşmədən deyir ki, okey, mən səndən o hekayəni, məlumatı almaq istəyirəm. Yəni, şəxsən özümə. Yəni, deyir ki, pul verim, soxçinə danışma heç kimə. Mən də, bu çox da belə əhəmiyyətli şey olmadığına görə və sırf bu oyun çərçivəsində deyirəm, hə, pul ver. Problem deyil. Olar. Onda al deyir və itil gözümdən. Nə qədər pul verdi sən canı? Elə bu 60 krondan ötürü özümü cırıram burada bayaqdan. Yox, yağlamaq istəmirəm hələ keşnə. Tak, mənim niyə levelim artmır? Aa, çox çətin level artırmaq demək burada. Bu nədir belə? Sata bilərim bütün bu əşyaları. Bu vabşa 130-dur. Uy, bula. Ayının o polçeynə qıdan bahalı, nə bahalı şeymiş. Yəni bunun bu xiyarın verdiyindən çox verdi yəni. Öldürərdim səni amıq. O boyda şeydən ötürü mənim bilet o boyda dağışdırdı. Dünyanın o başına bu başına. Tak. Bu nədir? Bu da kiməsə kömək lazımdır amma mənim götüm üçün deyil. Çünki 9-cu leveldə hamısı. Mən bura getməliyəm elə. Yaxşı. Bura gedək. Dünyanın götündə amma. Xoy bilər. Bəlkə bura gedik. Buradan. A yox. Olmur. Özümüz getməliyik. Çatmalıyıq. Yaxşı. Atanı, davay, gəl. Gəl. Otur, bu dəfə F vurmadım, düz vurdum. Amma bu qrifonun başını özümüzlə daşıyırıq, bəs bunu satmaq falan nəsə eləmək olar. Yoxsa mırta daşıyırıq bəzək kimi. Burada hələ baş döyüş gedib bir şey. Qan da hər yer. Gəl bunları döyək də. Özə 9-cu leveldə ya. Amma bunun birini öldürsəm görəsən nə olar? Ya da yox, lazım olmadı, yox. Amma 9-cu leveldilər ya, amma bunlar niyə belə böyükdülər? Burad, siz özünüzdən orada şey qırışın, mən qatmayım zəhmət olmasa. Hələ ki, mənim götüm üçün deyil buralar. Atanı, bircə atımı yeməsinlər. Gəl, da gəl, amıq, gəl, nə ilişmirsən orada, ağac, gələn gedən ağaca ilişirik. Başla. Tak, levelimizi tərcih sürətdə artırmalıyıq. Amma yox, itlə dalaşası deyirəm, lazım deyil. Qılıncını sox yerinə. Aaa, suyun içində yox. Tak, gözlə görün buradan ardan keçirik biz. Aha, körpünü buradan keçirik deməli, yaxşı. Tak, burada körpü var imiş. Amma bu yolunca gedirik. Davam edirik.
Aslında otdan çox ot var. Yəni belə hər ota görə dayanmasaq da var. Takma. Tak, nə tapşırıq var? Bu nədir? Vabşim, bu lazımdır bizə bu missiya. Bu nədir? Mikel, Mikeli öldürməliyik. E tapmalıyıq. Ha, yaxşı bir şeydir, götürək. Yaxşı missiyalar götürdük. Ha, danışaq görək bununla. Ещё одного человека зовётся Гендриком. Гендрик adlı birini axtarır. Дело есть. İşim var deyir. Дай бутыль жонки. Mahan vurdu. Текай отсюда. Я чёрный вход открою. Kırıl, kaç buradan deyir. Deyir, hələ ki, çıxıb qutarmamışam. Я ещё не допил. Корчмарь, водки! Водка ver, deyir, блядь. Это кто? O kimdir, deyir. Храбрый, видать, вояка. Два меча навесил. Ты, седой, на что тебе два меча? İlişir bizə, deyir, neyim sən iki dənə qılınca? Он два хера держит. Şalvarında deyir ki, saçıqı gəzdirir. Karsan amıq deyirəm, yox sənin dilini bilə bıçaqla açacam. Mən Vedimakam bilə deyir. Zadıgar. Один для чудовищ, другой для людей. Член у меня один. Saçıqım da deyir bir dənə. Он похуже прокаженных будет. Видал я одного такого. Полдюжины людей порубил, кровь повсюду, а сам и не почесался. От него трупами смердит. А, в общем, bizim bu Geralt'ı sevmirlər də bilirsiniz. Пожалуйте за мной. Покажу вам лапу. Bizi heç kim sevmir. Çünki biz cadugərik. Atağa istəyirəm bir dənə iqni vurum, hamısını yandırım, amma nəysə. Ha. Спасибо, Милзер, что не стали затевать свары с этими поганцами. Я не в свои дела не лезу. Я сам вот тебе крышмадым онларна. Нет. Ага. Мне надо только узнать, где Генрик. Он живет в селе Вересковке. Не знаю. Где это? За пригорком. Утру зарево там полыхало. Может, имперцы напали. Gendrik haqqında nə bilirsən deyir. Vabşim deyir, filan kənddədir deyir, amma orada nəsə yanğın var idi səhər. Пришёл неведомо откуда, не понять зачем. Пригрел при себе вдову. У ней мужа за кусок хлеба забили. Стал с ней жить. Люди барона чужих не любят. Он им дороги не переходит. Всегда знает, когда они явятся, и тут же пропадает. Спасибо, корчмарь. Aşam, bizə məlumat verdi. Gendrik-i deyir, tapmalıyıq. Yaxşı, Gendrik'i taparıq tapmağına. Amma burada missiyalar var, missiyalar eləmək istəyirəm. Ondan əlavə olaraq da yemək yiyorum. Tak, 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 bizim missiyalarımız var axı. O bilə 33-cü level, bilə. Bu 7-ci level istəyir. Burada 16. 10.
Bu bir tane bot daha mı? 5. 5 belediyelik yani. Beş belediyelik. Başa düşürsen. Ha, nasıl vaziyet pisti? Bu nedir? Bu böyle sual şereler bana hoş geldi. Bu nedir bu? Bu yüzden... Gelin bir tane bura gidelim. Görüyor orada ne var? Bu bir. Sonra da bura gidelim. Burada da böyle ömeli başlı böyle şehir varmış. Tak. Filfilo, hardasan? Platva. Platva atının adıdır yani. Platva. Adamlar apkod edir ona bak. Sürücülü imtihanı vermisən. Hadi yok, onu okuma dedim ha. Daha mind ettik. Dettik neydi bak dedim, gittik. Tak. Tarafta sual işareti var. Ümid edilen maraqlı bir şey taparım orada. Aslında oyunu hala öyrəşməmişəm. Yani ne hardadır, oyunun belə mütəxəssisi deyiləm. Başa düşürsünüz. Neyse qırğın var orada. Çoxlu adamlar var. İstəmirəm eləyəm. Bandit. Sən öl bandit. Ama niye korumadın? Oba! Neyin var? Varenik. Bu yemek götürdü onun üstüne. Onun üstüne götürdü başka bir şey. Orada bir nefer de var bak. Değer tanrılar bizimle de. Hani tanrıların? Kömeleyin indi tanrıların. Oh, başını kopardık. Başka ne var? Sen üstünde ne var? Turuk, yaxşı. Ben bura gelmek istedim çünkü burada nəsə var. Bu lazımdı bize, bu lazımdı, bu bize lazımdı, bu da lazımdı. Oh, lazımlı bir şey götürdü bir dakika. Spirtin reseptini götürdü, o da bize çok vacibdi çünkü spirt bize vacibdi. Oh, ağ ayı dərisi. Deyən görüm o neçiyə de ağ ayı dərisi elə. Tak, yemeğimiz boldu. Ağ ayı dərisi neçiyədir? 146, oh. Oh, hay baban qurban. Tak, resept də götürdük biz, gözlə. Aslında kifayət qədər sumkamızda şey var. Bu nədir? Ha, başa düşdüm deməli. 250-yə sata bilərik bunu istəsək. Amma satmıraq. Silahımızı da təmir eləmək lazımdır. Tak, indi biz bunun reseptini götürdük. Aha, başa düşdüm. Deməli yolda reseptlər tapmalıyıq. Belə yerlərə getmək lazımdır tez-tez. Ona görə də. Gəlin bura qayıdaq. Bura gələyin, bura. Tak, dayan, gözlə. Mən biraz belə ləng işləyirəm hələ ki. Çox da qınamayın da mənə nə olar. Ha, bura xət toçka qoy. At hardasan. Qırat. Murat qırat, danqırat. Danqırat gəl bura. Ay, ay, oy. Qorxma. Yanındayım. Qorx. Tak, gedək bir dənə o sal işarəsinə. Sual işarələrini gəzək. Vış, görmədim bunu. Bunlarda nəsə uğursaq bizi döyərlər, ona görə uğuramayaq. Tak. Hara qaydırdıq biz? Bura qaydaq, bura. Bura. Oradan da düz qaydaq.
Так. Я бра. Но. Кушага яхлияк. Yaxşı altta oynamasın. Tak, burası idarə burada çətindir, düzün deyim. İti də əxlədik. Nə qəşəng. Tak, gedəyim bir dənə o sual çərəsinə görə nə var? Vəhşilər var, nə var? Adamlarla döyüşmək asandır belə baxanda. Vəhşilərdir biraz. Nəsə pox eləyən. Ona görə qılıncı çıxardaq. Gümüşü qılıncı. Gümüş qılıncı. Ta xəritədə nə var? A, gözdəyi dayan. Xəritədə biz bu toçka qoymadıq axı bura. Bura bir dənə toçka qoyaq. Şo. Getdik. Belə havadan zəhləm gedir ümumiyyətlə oyunlarda. Tak. Banditler var. Ne güzel. Ay ne geçek. Oy bla. Daha ne? Kimse ox koydu bize. Oy bla bir tane koyduk. Ama burada 16. level var. Çok. Oy bla. Getdik. Lazım olmadı. Lazım olmadı. Lazım olmadı. Brat, bu dünyada niye her şey benden güclüdür? Başa düşmürəm. Ay bla, ay bla. Ox koydu. Qaç, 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 qaç. Atı da çağaq. At dünyanın götündə peydə oldu adasa. Gözdə, gözdə bilet. Meditasiya eləyək. Səhər saat 9-a qədər. Canımız da dolsun. Oyanmışıq ki bizim qalamızda yatdırıq. Gözləyirlər də bizi. At. Gəl. Pox yedik qayıtdıq eşinə. Başa düşdük. Deməli ora qayıtmaq lazımdır gələcəkdə nə vaxtsa. Tak, orada itler var, itler ilişmirik. İtler üstüne orada giyişir. Tak, buradan bura. Oradan da hara toçka qoyuruq bura. Gidək görək nə baş verir orada.
Bak, burada vəhşilərin evi var, məkanı var. Vəhşilər bura sansı leveldi. Tak, başa düşdüm. Всё. Amma sizin üstünüzdə nə var? Nə götürə bilərəm? Ay, bla, nə oxşur bunlar? Uy, bla. Amma komdan sifatına baxın bir dənə. Nəyə oxşuyur ha? Ürəyiniz adı yığaq aparaq özümüzdən. İt öldürüb, adam öldürüb. Blə, yazıqlar. Bu maraqlı şeydir. Bu da lazımlı şeydir. Sataq aparıb bunda. Tak, burada nə var indi? Orada xiyardan bir dənə də var yəqin ki. Burada nə var? Oh, 130, 130, 130. Babat, yəni oh, lazımlı şeydir. Bunu da geyin gedək. Bunu da satarıq. 29'dur bu. Bu nədir? Tak, bu bizə lazımlı bir şeydir, amma istifadə edə bilmirik. Yaxşı. Tak, burada görəsən nə var biz bura gedirik. Hər ehtimala qarşı save eləyək. Hər ehtimala qarşı. O bile ne kadar bunlar? Ama kılıncı çıkarsana mı? Öldürdüler. Странный воздух, как если в жаркий день спуститься в глубокий погреб. Это дымка. А ты чушана матом белина? Сен чушана, ахна да койдылар, özüne de koydular. Все, ала. Danışıyorum ne var? Поди прочь! Не подходи! Прочь! Ама корма, хвас, рядом интересно. Спокойно, все уже кончилось. Сочетаешь ты, рашей кто-то. Зор, да, были еще рядом, сочетаешь ты, мать. Клонзин удзунья харабола, ама. Да, кончилось. Только как прежде уже не будет. Никогда этого не забуду. Я ищу человека по имени Гендрик. Он живет в этом селе. Уже не живет. Схватили его в той хате. Если бы вы слышали эти вопли, господин мой. Если бы вы только слышали, как человек может кричать. Deyir, bir işitsəydiniz, insan necə qışqırırdı, yəni qışqırdırdılar yazıq evdə. De görüm nə olub. Pis yoxdur, yəqin ki, əzab по порядку. Забрали их. Hamını deyir, götürdülər. Hamını götürdülər. Aha. Ha? Солнце заходило, а отсвет алый был, как кровь. Я подумал еще, странно, даже лягушек не слыхать.
Aha, hikayeni danışır deyir. Haa, vəhşi ov gəlib sən demə Gendrik'i götürməyə. Görsünüz, bütün alovlarımız söndü. Ağbaş kim bu ya? Doğuşuyor. Uyda, o şeyler ya o. Bizim üstümüz önünden ölenler. Oy bile ne baba seyrekler. Не знаю, что там делалось. Страшные, должно быть, вещи. Гендрик кричал, потом молил, а под конец только стонал. Ой, бля, на башке, да, вот. Burası adamları kırıldı. Ne işin? Onu da götürdüler apartman. Ne baba çöreği? Zaraza. Ay bledir. Недолги были. А село замерзло, как посреди зимы. Ты после них в хату заглядывал? Нет, и нога моя туда не ступит никогда. Прощай. Надеюсь, ты обретешь покой. А в общем, язык шоктады, горхоп. Бу адам ölümcül горхоп. Ölümcül горхопса, яйгин ки бу кутуларда нәрсә варса, са лазым олмаячак, ама табии ки еч нәрсә юк. Нә фөрсәтчил адамы. Hə, elə belə yandırdıq mırta. Tak, qaqaşın evi budur. Bu kimdir? Gendrik. Его пытали. İşkəncə verirdilər, deyir. Может, они что-то пропустили. Ola bilər, neysə. Бұрақыблар, айқабларын сіне бақсын, görək, nə var айқабларын. Засохшая кровь. Он спрятал в башмаке ключик. Ага, отсар гиздады пишу аяғында, аяққа бұлды. Где-то должен быть замок от этого ключа. Ага, да садир ола білер. Онын кыфылын. Ой, білер, не бар білер, ай, азығын евіне. Ааа, таптық. Бәрін көзді таппамыштың әбәр, язық, онысы да өліп, бешіні көтірек. Бошқап? Йоқ, ненің бошқабы? Так, бақақ көрек, бұрда не бар? Сквозит. Похоже, под развалюхой есть еще помещение. Надо бы тут прибраться. Ага, деревень алтында нәрсә йер бар. Ага! Ацтык, буран ацарны челәде, истифаделе düş aşağı. Düş görüm aşağı. Ой, бля, бу нә дә? Ой, бля, бу нә дә? Ох, лазымы şey диягин ки. Tak, şəkil görürəm, bu nədir? Qız itibdi deyir, yaxşı. Qızı xilas eləyənə babat pul var. Bu nədir? Hı, interesno. Nə baş verir? Götürməli nəyin var amma? Oh! 120 pul götürdüm. Nə zor. Hansı da ölübdür lazım deyil ona pul. Yandır görün burada nə var. Bu nədir belə? Bax görün onun içində. Tapdıq deyilsən lazım olan şey. Vəçutnaya kniga. Plata za meşok zərna. Şüt za drevesnəy ugl. Gendrik vədəval səbə za tərqovca. Özün deyil, tacir kimi aparırdı. Здесь что-то еще. Заметки, спрятанные среди щитов. Ловко. Ага, дералады нәрсә гейдлер бар. Хесап, хесапларын арасында. Какие интересные заголовки.
разыскиваемое. Объект появился на Скеллиге, также его видели в Новиграде. Внешний вид не изменился, серые волосы, шрам на лице. Контактов с людьми избегает. Ага, Скеллиг hakkında malumat da değil. Пьяный кабан. Так называемый барон приютил объект в замке, точнее в захваченной крепости. Причина неизвестна. Поговорить с бароном во Вроднице. Ссора с ведьмой. Объект оказался на болотах, столкнулся с ведьмой. Конфликт. Причина неизвестна. Разыскать ведьму. Поговорить с мужиками. Село Подлесье. Надо быть осторожней. За мной наблюдают. Не знаю, кто это может быть. Пес убежал. В ведре замерзла вода. Странное зарево на небе. Мужики говорят, это плохой знак. Все? Они как-то разузнали, что Гендрик ищет Цири. Потому его и пытали. Я опоздал. Единственная ниточка — это барон и какая-то ведьма. Зараза. В общем, дер гедиктик. В общем, bu Gendrick'in eviydi. Gendrick'i öldürdüler. Gördüğünüz o vahşi ov. Niye öldürdüler? Çünkü bilirdiler ki Ciri'ni aktarırdı Gendrick. Gendrick ise... Ben boş kavuş edelim. Ha, Gendrick'i geldiler, öldürdüler. Ciri hakkında da qeydlər vardı. Ciri hakkında qeydləri oxuduq. Tapşırıqlara baxaq. Bizə lazımdır bu, bir də bu. Tak. Gedək görək. Tak, xəritəyə baxaq bir dənə missiyalara. Görək nə baş verir. Tak. Bura getməliyik. Bizə bura getməliyik. Tak, deməli, bizə iki dənə yeni missiya verdi, ya gedib barondan öyrənməliyik nə baş verir. Çünki Gendrick'in, yəni bu gizli agentin, rəhmətliyin gündəliyində yazılmışdı ki, hansısa baron Ciri'ni öz qalasında qonaq edir. Eyni anda bir dənə də tapışırıq var. Həmən eyni o rəhmətli agentin qeydlərinə görə Ciri hansısa bir cadugərlə dalaşıb, cadugər xanımla. Mübahisə yaşayıb, mübahisənin səbəblərini bilmirik, o cadugər olan kimdir bilmirik. Ona görə də gedib cadugəri tapmalıyıq, ikisindən biri, ikisini də eləyərik növbə ilə. Bax, siz kimlərsiz belə? Покажи, что умеешь. Дезертир. Ой, блин. Давай, Квен. Hadi kılıncı götürsene mamık. Davay kır bunları hamısını. Mal lazımdır bre bunlarla oyun oynamak. Çapalaklamak bunları. Öldür geçsin ve salam. Ve salam. Gel bura. Bülyar. Mene gülü atırdın sen. Xiyar bülyar. Di ala. Qal ayaqsız. Tak, burdakılardan qoy yığım, görüm nə var bunların üstündə. Palta, balta, neynirəm paltanın baxmağa, burda 140-an. Adına razı qoy, neynirəm onda. Yox, maraqlı bir şey yoxdur bundan. Bunun üstündə yəqin maraqlı nəsə olar. Yox, bunda da yox. Tak, ətrafda görək nə var, ev var, evin içində nəsə maraqlı bir şey olacaq. Sandıq var, sandıqda nə var? Budur, budur, çırçoş, çırçoş, bir də bu, tak, gözlə. Baltar, lazım deyil, amma sata bilərik, babat qiymətə. Pulumuz da var, babat, amma xərcləyə bilmirik heç arada. Tak, bizə təzə... Bax, bizə iki dənə təzə bu gəldi, bax, görürsünüz, bu heç, bu başqa şeydir. Ha bu şeydir, qəşə şeydir. Nəysə, at görüm.
Oh, hay baban qurban, neler var burada? Yemek var, yemek. Burada ne var? Yandır görüm. Tak, bir de inceleyim görüm burada ne götürebilirim ben. Burada heç ne, burada babunu. Burada sandık var. Su var bu sandığın içinde. Burada da dəri var, kömür var. Başka heç ne. Bəsimizdi. Bəsimizdi. Tak, at anı. Su içək. At, haradasan? Koşkuli, gel bura, haç sağ. Ne səlqəli dayanıb. Tak, bir an gözlüyün görüm. Xəritədə başqa hara var belə gəzməli, maraqlı. Biz bu, mən bir şəhərə getmək istəyirdim ümumiyyətlə ki, bəlkə satıcı falan olar orada. Nəsə alış-veriş eləyə, əlimizdə olan malları sataq. 3 tane ayı dərim var, yəni onları sataq da yəni yer tutmasınlar. Hey, hey! Şevilis platva! Tak, qabaqda nəsə qəribə bir şey görürəm. Aha. Ay bile 9-cu. Huf, huf, lazım deyil, lazım deyil. Bağışla, mən ölüm bağışla. Gel, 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 gel. Bile bunlar niye böyle güclüdürlər? Mən yetim 3-cü level kimi gəzirəm yani. Qorxa, qorxa. Bunlar hamısı 9-cu level, nə bilim. At niye gelmiyor? Bak burada nasıl var? Nasıl sen az? Neden değilsin? Что случилось? Ночью безбожники часовенку верный милосердный разорили. Чтоб им пусто было. Починить надо на часовенку, иначе верно обидится. Коровы падут, у ребятишек бородавки вылезутся. А, чем еще? Аршай бородавки? Звучите... Hə, deyir başım ki, nəsə, pulsuz parasız missiyadır, kömək elək görək nə olur. Hə, buranı təmir edirik, yolda da. Hə, pisiyo və salam. Elə bu. Gətələ. Hazırdır. Dobrı bogi, mənə təbə paslali. Yəz təpər kəmu u nas çəsovinki çinit? U mənə ujə yəz remeslo, ya ведьmak. A nə restaurator drevni dərəvənni arxitekturi. Ведьмачье дело со злом бороться. А хулиган? Если что увижу, я поправлю. Но сворачивать... А тут везде близко. А, в общем, нас... Dünya xəritəsində baş verir. Ha, bax, satıcı var. Qəşək. Satıcı lazım idi kakraz. Mən heç bura gedəsi olmadıq. Tak, tapşırıqlardan bu mal lazımdır. Yox. Amma bu lazımdır. Baş, qəşək. Tak. Öskür məsulunu. Так. Покупать будете или смотреть? Ха, бахым, бахым, малны гёстер. Покажи мне свой товар. Так, на гнам пулум бар. А, етим сен ки сен. Буна лах, бу яхшы бир шей окшуйор. Бу нэди? Бу лазым дейл. Гэ, сен... Amak bu... Amak bu niye böyle ucuzlaştı? Allah, külü sağ satım. Lazım değil benim. Bunu da sağ satım. Bunu da sağ satım. Aa, yakin köhnəldi işte zayıflayır. Ne bileyim, sattım deyip. Tak, yox gözlə, mənə bu lazımsız şeylər lazımdır. Satmaq lazımdır lazımsız şeyləri.
Hala. Yük olur mən onlara hamısı. Neyse, qoyun qalsın onda hələ ki. Sağ ol. Прощай. Sağ ol yetim, sağ ol. Ha, gözləyir, burada şey də var. Silahları təmir eləmək üçün. Но оружие на зак. А шлюхи за деньги в рот берут? Ну ясное дело. У меня есть вот такой. Ага, надзор добрый, бурда хеш. Так, götümüz çatmır elə bunlar üçün. Ama lazımdır bunu almaq. Bu nədir? Bu lazımdır bizə satmaq. Tak, bu nədir belə? Tak, gözlə. Hələ bir 63. Tak, bu nədir belə? Green L. Aha, bunu açdıq. Nədirsə? Alıram, yalandan alıram, ne bileyim. Bu nedir? Tak, bunlar təmir eləyin. Təmir elə, bunu da təmir elə. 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 Yaxşı, tutaq, gözdən gəl. Tak, bunu düzəlt, bunu düzəlt, buna lazım olacaq. Sonra. Bu lazımdı ama bundan yoxdur təəssüf ki. Bu bundan lazımdı bizə. Bunu düzəltmək üçün 13-cü level üçün zordur ki, zor şeydir. Yaxşı. 5-ci level üçün bizim şeyimiz var. Sən deyib. Tak, silahımız var deməli 5-ci level üçün. 4-cü level üçün də varımızdır silah, amma biz 3-cü level hələ ki. 3-cü level. Levelimizi artıraq, şey fikirləşərik. Pulumuzu da başına dar saldıq, heç bir şey. Aha, nata. Tak, deməli biz xüsusi bir tapşırıq aldıq burada. O da bizim levelimize uyğun deyil. Təbii ki bu oyunda nə tapsaq bizim levela uyğun deyil. Biz çox düşüyük, başa düşsən bu oyunda. Tak, normalıyam mən vabşi. Ora getmək istəyirəm. Ora mən necə gedim? Tak, deməli, soruşsaq ki, mən bu dəqiqə nə alver elədim. Mən girdim, biraz özümüzü silah falan, silah çerçördarı aldım. Bu oyunda silah düzəltmək üçün silahın çerçördünü açmalısan, sonra əşyalarını toplamalısan, sonra da düzəltməlisən, pul verir. Nə baş verdi, baba, nədir? Nəsə sana mı? Gəl bura.
Кябра. Кябра. Обрач, кябра. Ay bile gel burada gel. Zehrendik ya. Gel bura. Gel. Gel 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 sen yandırırım sen de bak. Yala bilek. Öl. Obreş. Başka kim var gelin. Gelin bura gelin. Ala. Yanım bilek. Gel. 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 Öl. Başka? Başka? Başka ne arzu isteğiniz var? Məftil, məftil lazımlı şeydir yəqin əşyalar üçün. İpək. İpək, ipəyin yanına nəsə bir pox götürdüm bilmədim nə. Burada nə var? Alma, alma da yeməli bir şeydir. Getdik. Bax, burada nə var ki bunlar belə mənim üstünə cımdılar? Oy bilə, oy bilə, oy bilə, oy bilə. Oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə. Yenə nəsə pox şeyinə düşdük. Tak, böyük şəhərlərdən birinə gəldik, çatdıq. Şükür. Bizə də bu lazım idi. Salam mələk. Salam mələk. Yəqin ki deməyəsən. Aha, bu nədir? Lan, aha, missiyanın birini şeyləyirik ki. Ce aha, satıcı da var burada. Gedək görək satıcıda nə var. Так, гону желаете? Поздно. А, Настя, мало не гостя, говорю, мне. Покажем. Сен уже не спотан полон сохт. Бу нади. Так, неса миссия, алят, это бу нади. Па, буну готрэш, бу нади бэлэ. Гвинт карт, дары да сатылар. Вообще не нравится мне онары. Так, чурек, яг, соган, су. Йох, 2 дэнэсэн алах бэсэн судан. Бу яхшы бир шейди, бун да гётрэк. Атын белинэ баглыйрык. Бун да сэнэ сатак, не нравится бун да. Сэн пулун сок ойнэ, брат. Сэн биз... Будь здоров. Домовые самовины, змеи, кучи щуки. И что такой смолы? Так, демали. Hərrəndik fırlandıq, təsadüfən biz sizlə gəldik çatdıq. Hərrəndik fırlandıq, təsadüfən ikinci missiyamıza gəldik çatdıq. Birinci missiyamız... Cadıgarı tapmaq, ikinci missiyamızda baronun, qanlı baronun yanına gəldi. Ведьмак, хочу с ним поговорить. А я хочу оттрахать прекрасную королевну Церро. Я же его знаю. Ты давеча в корчме на распутье сидел. Я-то думал, ты по-хорошему пойдешь своей дорогой. Вот и пришел сюда. У меня дело к барону.
И что за дело? Важно. Только для его ушей. Добро. Лодрин, пусти его. А ежели он что учудит, так нас все одно больше. Открыть ворота! Сержант! Эрдаль! Ведьмак к барону! Только тихо. А, в общем... Понял. Понял. Bizi bıraktılar baronun yanına. Ha, burada missiyalar var. Gözünün yanında missiyalarımız var. Bu nədir? Bunu götürək. Bu nədir? Bunu da götürək. Bu nədir? Ты в темерском войске, сержант? Кирай. Не твое это дело. Дезертир? Нет больше темерского войска. Так, наша миссия, ладно, бунар. Так что ты тут делаешь? Когда черные нас разбили, у нас был выбор. Смириться и попробовать жить нормально. Или уйти в партизаны и сражаться за родину. Так, о, архафонда нас отдашь, мы зон койдук кеттик. Так. Ехай. Görək bunda xiyarda satışda nə var? Paltar lazımdır. Bu nədir? Götürək də bunu. Lazımlı şey oxşuyur. Nə sata bilərik yaxşı buna, heç nə. Yaxşı, gəlin belə eləyək. Bunu mənə düzəldə bilərsən. Düzəldə bilərsən. Təbii ki, düzəldə bilərsən. Ay, belə pulum çatmır düzəltməyə. Soğum sənin qəzəlinə. Bu olay. Kime söyledin amık? Вот в Изиме были балы. А, танцевал я там пару раз с моей Анною. Нас! Как мы там кружились! О, кырмызы барон буду. Кунцов görmüşəm. Хватит! Поставки должны быть раз в неделю. Мне все равно, как ты это сделаешь. Вы не останетесь на чай? У тебя и без того гостей хватит. Ага. Салам алейкум. Даже на чай не остались. А еще говорят, культурная нация. Чая дер калмадылар чай içmeye. Sonra dediler ki medeni nasiyadır, medeniyetti ha. Ne der? İşe gelmişim. Я знаю, кто ты. Догадываюсь о том, с чем пришел. Прошу. Gəl əyləşdir. Bilirəm kimsən, təxmin edirəm nəyə gəlmişsən. Amma nətə təxmin edirsən ki, mən belə yadımdan çıxdı. Hə, yadıma çıxdı. Располагайся. Ha, yerləşdir. Где-то у меня была еще водка. Водкам да var, yer ardası burada. Gözlə tapım. Oh, нашел. Burax. Выпьешь? Burax. Почему бы нет? А вот это я понимаю. Фольтест уже нет. Не знаю, что там с Наталисом. За чье здоровье теперь пьет верный темерец? Выпьем за встречу. Выпьем. Танышлыга урак дер. Тор, сен саулыгыңны брат. Ну, к делу. Что там ухшамыр? Я Филипп Стенгер.
Мужичье меня зовет Кровавым Бароном. Геральт из Ривии, мужичье меня зовет Мясником из Блавикина. Я уже сказал, я знаю, кто ты. Признаться, мы только потому и разговариваем. Как тебе велен? Велен Натарда. Лазательно мады велен. Мне не нравится. Повсюду топи, трясины, болотистые леса. Именно так. Если кто пропадет, так тяжело потом искать. Он газит, бедный майор. К чему ты клонишь? Многие потеряли здесь близких. Кто жен, кто дочерей. Брала, да, брала писерна с тобой. А, сёзен де Гермамах. Скажешь, наконец, в чем дело? В Цири? Ты же здесь из-за нее? Цирин де Рахтар, да? Значит, она тут была. Бурда олоп дир. Она попала ко мне не так давно. Была без сил, ранена, смердела, как шелудивая псина. Позже мне сказали, что она пришла со стороны болот. А дер о gün geldim gördüm yaralı pisilenirdi yorgunuydu Ciri geldi der. Bura ekran ağardı. Ekran ağrısı deməli nəsə flashback göstərir. Сказала, что по пути к деревне на неё напали чудища. Ой, бля, язык, Ciri. Ой, бля, язык. Bataqlıq tərəfdən geri gəldi çəkdi. Ha? Этого ещё не хватало. Надо уходить. Oy bla, o neydi ha? Ciri böyle şeyler de edebilir. Kim dağaçdakı orada? Можешь слезать. Şükürüm aşağı. Привет, малявка. Ты потерялась? А фыртылык, салам, дер. Итмисен? Ты тоже? Эй, дер, чуть-чуть. Сен да итмисен? А, мен да итмишен. Ага. Только совсем немножко. Отцена зитмишен, дер. Значит, ты знаешь, куда идти? Еще нет. Но если мы пойдем вместе, то обязательно что-нибудь придумаем. Ёх, дер, гей, деби, еда. Что с тобой случилось? А, ты про это? Пустяк. Скажи лучше, где ты живешь? Залипье. Там бы тебе все раны залечили. Кидай фланер, я аж кидай. Кидай я пармезан. Неплохая мысль. Тогда пойдем. Я тебя отведу. И объясню твоим родителям, что нехорошо терять детей в лесу. Мы не сможем. Тут волчий король и его стая. В общем, дер, гедай, сэн апарам айлэнэ тэхлил верим, сэн дэ сагал, мэн дэ кыздырык, сэн сагал дарых. И короли. Пойди-ка сюда, я тебя подсажу. Ага, в общем, вот это ёх да, дер, занавар кралы бурдады. Занавар кралы нэдэ, ягин бёх бир занавар олар, да ягинч. Ай, кет. Давай, апар бізі, балаца. Апар. Волки! Быстро, спрячься! Amık gözlüğün de bir bir de bir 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 bir. Bir bir de bir bir haşibim bir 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 beyler bir bir. Ya!
Да. Можно выходить. Черверин Серензан из Звездна Тола. Ну ты, хорошо. Ой, Белили Пунук Сусейлса. Даже мой дядька так не умеет. А мой... Мой умеет гораздо больше. Пойдем. Глянь-ка, что там лежит. Ne var orada deyir. Uy bilə, yazıq çırıq-çırıq edirlər. Подожди тут. Не подходи. Но. Никаких но. Останься здесь, я кое-что гляну. Alə, yazıq. Sual, qayıq nə gəzir burada, meşənin ortasında? Bağırsaqlar. Gözlərinə baxa gəl, gözlərinə. Белки красные, все еще влажные. Умер недавно. Рот раскрыт. Губы перекошены. Но язык прокушен. Перед смертью ему, наверное, было очень больно. Раздавленная грудь. Ребра пробили легкое. Что-то его подбросило и ударило об дерево. Nəsə qaldırıb pox kimi divara çırpıb ona, yəni ağaca. Нога оторвана. Или скорее кто-то её отгрыз. Ayağını kimsə qırıb. Qopardı. Stoy tam i ne podglyadovay. Костный мозг высосан. Интересно. İliyini kimsə yiyib, sorub çıxarıb. Посмотрим. Печени нет. Карадиарда ё. Сожрали. Зачем ты копаешься у него в животе? Посмотри лучше, у тебя шнурки завязаны. Нафига-да? Похоже, малявка не выдумала этого волчьего короля. Это волколак. Волколак. Что с ним случилось? Упал он. Случайно. Да и много пол, а теперь ехалоб тесадфен. Это волчий король его подрал. Yaxş, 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 qırıl, qızın danışığına səbəb oldu balacanın. Нет, нет. Так, ot yığmalıyıq. Buna bak ya, buna bak. Buna bak ya. Yazık tentidi ne tabi kısmı düştüyse. Все, можешь выходить. Собачья сало, да? Как ты порубила? Вот волчий король обозлится. И часто родители детей на сладкую тропинку посылают? Иногда. А иногда сами идут. И возвращаются? Ты что? У них же там еды полно. Так, бей на нас тапмалих, петрушка тапмалих. Ит петрушка, где надо. İlk petruşkası buydu da deyəsin. Elə? Yox, bu deyilmiş. Bu da deyilmiş. Gözdə ilk petruşkası tapdım orada. Всё. Всё. İlk petruşkası tapdım. Осталось найти место, где можно развести огонь и спокойно приготовить масло. Nam. Qızı səsləndirən kimsə səs xoşuma gəldi. Ты что делаешь? Масло для меча. Yağ düzəldir qılınc üçün. Посмотрим, как действуют рецепты дядюшки Весемира. Ha, Весемир babanın deyir, dayının reseptləri görə necə işləyir. Nə oldu? Yağladın qılıncı? Bak burada nəsə pox olacaq hələ. Amma yox, hələ yox. Qaçdıq axı.
Ablasan gel aparda test et da. Test et. Geldi bizi. Боишься? Geldi mağaranın içine soktu bizi deyir karanlık. Karanlık olacak da ama soğumasan bir de düz vahşilerin yuvasına. Молчи, король. Теперь ты мне веришь? Верю. Прячься. Кистан, дер, кистан. Сізді инанмырды шей. Кыз әлә білерді ки инанмырда бу. Ки canavar kralı var. Elə bu, buydu canavar kralınız sizin. Ну, ну ты даёшь. В жизни такого не видал. Ой, блядь, я на орден, а. Вылезай. Ömrümdə elə şey görməmişəm. У тебя бинты дома есть? И что-нибудь от заражения. Он меня поцарапал. Меня-то нет. А вот хозяин мой, человек серьезный. Он-то точно поможет. В общем, дер бизе мэн зурды бинтарын олмаз. О, дер мэн да ёк. Ну ладно, видите к своему хозяину. Мэн сайбин да вар. Сайбин напар гёрым дерингі бізе. Ha, bir neçə saat sonra verin. Ha, Siri də burada. Bizə gəldi, çatdı evə. Ha, bu, qırmızı baron. Bu yanına gətdi, çıxardı. Sahibi buymuş. И кого вы мне притащили, а? Это не моя дочь. А вторая? Ни та, ни другая. Дочь-то я узнаю. Ааа, я бля, кызнах карамыштар. Может и не ваша, но шибко похожа. Так как? Будет награда. Я тебе, сука, покажу награду. А ну, укардывай отсюда, пока я пса не спустил. Ашим, бу адамлары гёндарып ищ кызнах карма, бун кызы итеп. Бунлар аде бунлар тап гетрим, халя пол да стеерсин дэки, бэс. Тапмышам да бунлары. Ну, вкусный гуляш? Зачем даз мне гетим? Спасибо большое. Я не ела уже. Да я вижу. Рад, что нравится. Как подкрепишься, ванна для тебя готова. А потом и поспать недурно, а? Гретка за печкой. А тебе я велю приготовить гостевую комнату напротив кухни. Спасибо. Я... Тихо, тихо. Ты ешь спокойно. Мы еще поболтаем, когда отдохнешь. Да, емей не сору даншар. Воздух 27 сыры бэхна. Фикер вернее, сэлинде емей görünmür. Я приказал своим людям о ней позаботиться и оставил ее отдыхать. А потом? Ну, это уж совсем другая история. А, sonra ne oldu der? Gəttim bura der ki, bəs. Gətdi çıxartdı ki. Ay bilə, der başım, qızı gətirib çıxartdılar. Adamların qayğısına qaldı. Və der sonra. O da der ki. O da soran hekayəsidir. Hə, seçim var. Deməli, deyir, mən bilirəm sən məndən nə istəyirsən. Böyük ehtimal bizdən istəyəcək ki, gəlib qızını axtaraq onun. Sonra deyirik ki, danış. Danış mənim üçün çox vacibdir. Я хочу её найти, ты понимаешь? И мне надо знать всё. Понимаю. Тапмалıyam. Но видишь ли, так получается, что мои дочь и жена тоже пропали. Qız jo arvadı da idi. Предлагаю уговор. Найди моих близких, а? Я расскажу тебе все, что знаю о девушке, которую ты ищешь. В общем, ты дедет мне марват шагму тап. Мы дедем саат тире хакында не билирем са. Ты мэлматтары яхш, разлашам. Я тебе помогу. Я найду твою семью, но потом ты расскажешь мне все, что знаешь. Вот тебе мое слово. О, да мэм сөзім, сөз верем са. Стража! У этого человека здесь иммунитет.
То есть пускай его никто не трогает. А в общем, ты твердо бізе деришь, чем тохумаса мона. Яны бізе. Чё пялишься? Это в подтверждение моей доброй воли. Когда ты последний раз их видел? Пах сам тебя. Они пропали в последнее новолуние. Как сквозь землю провалились. Что значит пропали? Ну, пропали. Я утром просыпаюсь, а их нет. Daha çox məlumat lazımdır. Deyir, səhər oyandım, yoxdular. Nətər itdi, deyir. Можно осмотреть их комнаты. Зачем? Может, я найду там какие-то следы. Olar otaqlarına baxım. Git, yox. Я чужим не позволю рыться в их вещах. Яд адамлар. Ты хочешь, чтобы я их нашел, или нет? Эшелянсин onların əşyalarında. Хочу. İstəyirsən, tapım. İstəyirəm. Тогда не мешай работать. Ну, будь по-твоему, но я с тобой пойду. Всё равно дверь открывай. Ах, шама дер, мен сенден гелерим. Гел, дамы, келе элисен, эле бил арвадын кызынын сүрсүк палтарында эшеленесиям, нагаресиям. Хлац элеме истерим, да, онлары. Знаешь, дочка моя в детстве очень любила зверей. Как-то увидела на стене оленья нога и... Знаешь, что спросила? Понятия не имею. Папочка, говорит, а у этого оленя попа за стеной... Понял? Мясо зарабатывает и рыжий сундук. Если ей кто зло причинит, убьем нахер. Пришли. Вот сука опять заедает. Это наша спальня. Комната Тамары там. Так, эшелонет, чурай, навар бурда. Он устраивает тут бардак. Кальян. Подсвечник, ножка. Кальян, дель. Еще дымыш. Так, сумкада не var? Так, oğurluq eləyə eləməyək. Baba çata bilər əslində, bunları lazım deyil. Yox, yox, yox. Biz belə... Qonağıq, bu evin qonağıyıq, niyə oğurluq eləyək? Он что надеется, что они могут вернуться в любую минуту? Так, gül. Так, burada nə var? Bilmirəm nə var, ayna. Стена другого цвета. Будто еще недавно здесь что-то висело. А, дверь бурда, дверь. Может, это картина? А сыпь. По размеру подходит. Ола, блядь, дверь, шекель. Шекель либо буду. Барон и его жена выглядят счастливыми. Что-то ведем шекель, ернас кюрач. А здесь? А, кто-то закрыл дырку в стене. Интересно, что там с другой стороны? А, дешевый варимш, бурда дейр. Görəsən, nə var o bir tərəfində? Baxaq, görək, nə var arxasında? Так, интересно. Похоже, это деревяшка, ножка от того подсвечника. Ха, хэмэн о шых, балада шыхты, шам тутан. Шам тутанын аяғыны шкафын сынан эгурдур. Похоже, тут дело дошло до драки, поищу еще следы. Кимсе далашырмыш. Oğurlayıblar deməli qızı, arvadını. Bu arvadın onun otağıdır, hələ qızın otağı da var. Başqa deyir, başqa görə nə var? Aha! Глубокие выщерблены. Должно быть, били чем-то тяжелым. Нәсə ağır bir şeylə vurublar bura. Başqa nə var? Başqa nə görsən qırmızı? Aha, burada izlər var imiş. Сломанный подсвечник, пятна от вина. Кто-то разбил бутылку. Эрвилюс из Тусента. Хорошей выдержки, долго не выветривается. Интересно, куда ведет след? А, ой, бля, шарабын иинден билди хансы шарабды, нәди? Ага. Пойди с глаз долой. Иини хисселери, буна бак. Черт, след обрывается. Можно поискать здесь что-нибудь еще. Ага, burada talisman var. Еловая деревяшка. И пахнет можжевеловым дымом. Похоже на народный оберег. Интересно, от чего он должен был защищать? Кажется, здесь больше нет ничего интересного. Ну как, уже осмотрелся? А вот бахтама, дир. Otaqda kimsə, в комнате я нашел следы борьбы. Можешь об этом что-нибудь рассказать? Следы борьбы?
О чем? Думаю, кто-то на кого-то напал. Наверное, на твою жену или дочь. Она хотела защититься, схватила подсвечник, но не попала в нападавшего, а только пробила дыру в стене. Потом они еще дрались. Я не знаю я ничего об этом. В ту ночь я пьян был и ничего не помню. И... В общем, давай, я проснулся, о, когда их уже пьяный, не было. Дым, но вы же здесь не одни живете. Может, твои люди что-нибудь слышали? Рядом, наверное, я всех по три раза спрашивал. Конечно, никто ничего не знает. В общем, деви хорда, давай издары бар, сен ардайдым, мен пьяныйдым, ядамда дейл, хеш не олмив, адамларым бэс, адамларым да дейл, хэрэсін үш дэпэн соруşмушам, хеш бирин, хеш не эшит. Здесь повсюду несет вином, что случилось? Шарабийсы бар, это дейл. Это должно быть мои ребята. Какая пьянь? Ты даешь своим людям Эрвилюс? Ох ты, ну может и я разлил. Говорю же, я в ту ночь пьяный был. Да какое это имеет значение это? Тут вино везде несет. А в общем, да, адамларын мен... В общем, пьянскады, да, бля, алкашты бы. Адамларына бахалы шарап палирмиш, пьян олып. Узнаешь этот медальон? Гостер, görün медальонуна. Да, они это носили его последнее время. Ты знаешь, откуда он у нее? Понятия не имею. Нет здесь в окрестностях какой-нибудь чародейки или ворожеи? Ворожей есть. Старый чудило. Живет недалеко от больших сучьев. Ну и колдунья еще есть в Подлесье, но я о ней мало знаю. Она здесь недавно объявилась. Если Анетка ходила к кому-то, то скорее к колдуну. Она ведь чужакам не доверяет. Надо сходить поболтать с этим ворожаем. Только имей в виду, ты с ним вряд ли сговоришься-то. Он, говорят, в молодости порешил собственного отца секирой. Вот и после этого двинулся. Вроде как он духов видит. И с козой ебется. Меня его личная жизнь не интересует. Я хочу просто спросить о медальоне. Угу, başa çıktım. В общем, талисманы göstərdik. O tapdığımız balaca şeyi, boyunbağını. O dedik ki, onu arvadına vermiş. Ya da qızı bilmirəm. Və onu böyük ehtimal burada yaxınlarda cadugar kimi bir şey var. Yaxşı belə deyim. Bu da cadugardır. Hamısı cadugardır. Hə, və o şey, o cadugar kimi bir şey var. O ola bilər ki, ondan gedib alıb yəni. Bu bölümü burada bitirirəm. Növbəti bölümdə də davam edib görərik həmən o cadugərdən malı bunu və bu qırmızı xiyarın, qırmızı baronun arvad uşağını axtaraq. Sağ olun, növbəti videolarda görüşənə qədər.